Hər vaxtınız xeyir olsun. Müzakirə saatından hər birinizi salamlayıram. Mən İsmail İslamoğlu. Tarix 27 mart 2018. Bildiyiniz kimi Azərbaycanda növbədən kənar prezident seçkiləri keçirilir və prezident seçkiləri ətrafında daha ətraflı danışmağa da ehtiyac var. Bugün bizim qonağımız Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğludur. Sərdar Cəlaloğlu nəzərinizə çatdırım ki, prezidentliyə qeyd alınmış namizədlərdən biridir. Sərdar bəy, xoş gördük. Sağ olun. İlk öncə sizdən soruşaq, seçki kampaniyanız, təbliğat, təşviqat işləri necə gedir? Demək olar ki, bilirsiniz, bu seçki təşviqat mərhələsi çox qısa bir müddətdir. Çox böyük intensiv iş aparırıq. Birincisi, seçki materiallarını yayma, təşviqat materiallarını yayma və bir də görüşləri təşkil eləmək. Bu istiqamətdə işlərimiz gedir. Eyni zamanda da televiziya debatlarında iştirak edirik. Hələ ki, belə deyək, hadisələr öz axarınca davam edir. Sərdar bəy, Azərbaycanda siyasi partiyalar belə deyək, baykot qərarı verdilər. Ancaq siz baykot qərarını yox, seçkidə iştirakçı seçdiniz. Bunun hansı səbəblərlə aydınlıq gətirə bilərsiniz? Əvvəl onu deyim ki, bugün baykot qərarı və ya da seçkidə iştirak qərarı bir mənalı şeydə hər hansı birini yeganə düz qərar kimi qəbul eləmək olmaz. İstər baykot qərarı, baykotçuların da müəyyən belə argumentləri var ki, ağla batandı. Eyni zamanda seçkidə iştirakın özünün də müsbət tərəfləri ilə bağlı kifayət qədər argument demək olar. Əslində baxsam, bu birinci təzə hal deyil. Əbifəz Elçi bəyin vaxtı 98-ci ildə də Azərbaycan müxalifətinin bir qismi seçkiyə gedirdi. Ehtibar Məmmədovun rəhbərliyi altında bir qismi Əbifəz Elçi bəyin rəhbərliyi altında baykot edildi. Və yaxud da elə olub ki, hətta 2003-cü ildə Azərbaycan müxalifəti iki müxtəlif blok şəkildə seçkiyə gedir. Yəni, bu qüvvələrin Azərbaycan müxalifətinin həmişə bir yerdə olması mümkün olmuyor. Həmişə də müxtəlif yollar seçilibdir. Əslində baxsam, biz 98-ci il variantını təzədən yaşayırıq. Yəni, bir qrup adam 98-ci ildə olduğu kimi seçkiləri baykot edir bir çox partiyalar. Biz isə bu seçkilərdə iştirak etməyi məqbul hesab edirik. Bilirsiniz, bugün Azərbaycandakı vəziyyət hamıya məlumdur. Bugünkü yaranmış vəziyyət təkcə Azərbaycan müxalifətini yox, ilk növbədə Azərbaycan xalqını təhdid edir. Bu həm də iqtidarın özünü təhdid edir. Yəni, bu vəziyyət çox təhlükəli bir vəziyyətdir. Belə bir vəziyyət Azərbaycanda hakimiyyətin, idarə etmənin dəyişilməsini tələb edir. Siyasi münasibətlərin dəyişməsini tələb edir. Və dəyişməni də biz üç yolun bilirik. Biri inqilab yoludur. Şəxsən Azərbaycan Demokrat Partiyasının təmsilçisi olaraq mən partiyamızın adından belə hesab edirəm ki, Azərbaycanda hər hansı bir inqilaba, bir obrazda desə Suriya variantının işlənməsində qətiyyən razı deyilik və bunu Azərbaycan dövləti və Azərbaycan xalqı üçün fəlakət hesab edirik. Qalır iki yol. Biri dinc demokratik yollarla hakimiyyətə təzyiq edib hakimiyyəti istefaya göndərmək, bir də seçkilər yolu ilə hakimiyyəti dəyişdirmək. İndi Azərbaycan müxalifəti iki qrupa bölünür. Bir qrup baykot edir. Əgər Azərbaycan xalqı doğrudan da bu yolu düz hesab edirlərsə və belə hesab edirlərsə, dinc demokratik mübarizə ilə, küçə hərəkəti ilə Azərbaycanda siyasi tutanı dəyişmək olar, gərək bu mitinglərdə 50.000, 100.000, 200.000 adam iştirak edəsin. Çox təəssüf ki, baykot tərəfdarlarının baxmayaraq ki, özlərinə görə düzgün bir qərar qəbul ediblər. Onların da çox ciddi bir dəstəyi yoxdur. Ən böyük miting kimi 10.000 nəfər miting ancaq keçirə bilərlər. Halbuki biz 2003-cü ildə İsa bəy prezidentliyə namizəd olunda 150.000-lik mitinglər təşkil edirik. O mitinglərin də bilirsiniz ki, nəticəsində ciddi bir dəyişikliyə nail ola bilmədik. Bu baxımdan baykot yolunun o qədər effektli olmadığı və xalq tərəfindən dəstəklənmədiyi göz qabağındadır. Bunun əsas səbəblərindən biri xalqın gözün qorxudulmasıdır. Əslində baxsan, narazı kütlə çoxdur, etiraz kütləsi elektorata azdır. Yəni, Azərbaycanda hər 100 adam, narazı adamdan biri ya ikisi etiraz eləmək istəyir və yaxud da etiraz eləyir. Bu baxımdan bunu mütləq nəzərə almaq lazım idi ki, Azərbaycan müxalifəti, bu baykot eləyənlər xalqın narazılığı əsasında qərar qəbul eləmişdir, amma narazılıq hələ etirazçı elektorat demək deyil, bunlar fərqli-fərqli şeydir. Biz isə əksinə, bu seçkiyə girərkən narazı elektoratın səsinə ümid elədi. Çünki narazı elektorat
gəlib seçkidə gizli səs verə bilər, amma açıq şəkildə gedib mitingdə kimsə dəstək verir, müxalifətə dəstək verə bilməz. Yəni bu yolun müsbət tərəfi budur. Bu bir. İkincisi, bu boykot tərəfdarları tutaq ki, bir miting keçirdirlər, 2000-3000 adamı yığırlar orada, öz fikirlərini deyirlər, iqtidarı tənqid edirlər. Amma Azərbaycanda indi bu seçkilər bizə imkan verir ki, 5 milyon nəinki Azərbaycan seçkisində, həm də bütün dünyaya öz mesajlarımızı çatdıraq, Azərbaycan vəziyyəti ilə bağlı öz mövqeyimizi ifadə edirlər, iqtidarın yanlış siyasətini tutaq ki, dünya ictimaiyyətinin, ölkə ictimaiyyətinin diqqətinə çatdırır. Yəni, daha böyük bir auditoriya. İndi sual olur. Əgər söhbət istər boykot yolunda, istərsə seçki yolunda hakimiyyəti tənqid eləmək, hakimiyyəti nöqsanlarını göstərmək, xalqa ümidlər vermək, xalqa alternativdə təqdim eləməkdirsə, onda niyə biz geniş auditoriyadan imtina edib dar bir auditoriya girməliyik? Yəni, bunun məntiqi də yoxdur. O ki, qaldı, biz niyə vahid mövqədən çıxış edəmirik? Aslında baksan Azərbaycan Demokrat Partiyası bu seçkilərdən çox-çox qabaq bütün partiyalara bir vahid platformadan çıxış eləmə təklifi ilə təklif eləmişdik. Birinci növbədə Əli Kərimli bundan imtina elədi ki, biz partiyaların bir araya gəlməsinə ehtiyac yoxdur, biz onsuz da bir araya gəlirik, sonra dağılır, ona görə də hər kəs öz istədiyi yolundan geçsin. İndi çox maraqlıdır. 3 ay bundan qabaq o boykotçular təklif elədilər ki, hər kəs öz yolu ilə geçsin. Bugün isə biz öz yolumuzdan keçirik, baxırıq ki, həmin boykotçuların böyük bir narazılıqla qarşılanır, etirazıyla qarşılanır və yaxud da narazı. Mən başa düşmürəm, əgər doğrudan da bizim bir yerdə olmağımız lazımsa, nəcə 2 ay, 3 ay bundan qalır, biz sizə təklif edəndə ki, gəlin, bir yerdə olaq, boykot eləyəcəksə bir yerdə eləyək, prezident seçkilərinə daxil olacaqsa, vahid namizədən daxil olaq və hamımız gücümüzü bir yerə yığıq. O adamlar ki, bunun əleyhinə çıxıblar, bugün tutaq ki, biz seçkidə iştirak elədiyimizə görə tutaq ki, hansısa bir kampaniya varlar. Mən bunu düzgün, açıq deyim ki, vicdanlı bir hərəkət hesab eləmirəm. Çünki xalq bilmir ki, biz hansı işlərə apardıq, kimlərə nə. Baxın, mən öz namizədliyimi verməmişdən qabaq 6 nəfər müxalifətdə namizədliyimi vermişdi. Bugün onların heç biri seçkidə iştirak eləmir. İsa Qəmbər namizədliyimi vermişdi, Əli Əliyev namizədliyimi vermişdi, Mir Mahmud bəy namizədliyimi verdi və başqa bir neçə yoldaş öz namizədliyini dəli sürmüşdü. Mən bu yoldaşların hamısını bu prezident seçkilərində dəstəkləməyə hazırdım və İsa bəy ilə də bu barədə görüşümüz oldu. Partiyamızın adından təklif elədi ki, seçkilərdə iştirak eləyək, biz sizi dəstəkləməyə hazırıq. Mən onda görəndə ki, heç kəs seçkilərdə iştirak eləmir və bu seçkilərdə də iştirakı Azərbaycan demokratiyası naminə, Azərbaycan xalqı naminə düzgün hesab elədiyimə görə məcbur oldum, özü bu seçkilərə qoşuldum. Yəni, İsa Qəmbər Əcəl Müsavat Partiyası bu seçkilərə girsəydi, Azərbaycan Demokrat Partiyası Müsavat Partiyasını dəstəkləyəcəkdi və biz seçkilərə qatılmayacaqdı. Və yaxud da Mir Mahmud bəy seçkilərə qatılsaydı, biz onu, yəni bizim bu seçkilərdə qatılmağımız hansısa bir qrup mənfəyindən, şəxsi mənfəyindən qiymətləndirəndə sadəcə olaraq həqiqəti, əvvəlki həqiqətləri görmək istəməyənlərdir. Əgər bizim belə bir xüsusi marağımız olsa, biz heç vaxt gedib başqa partiyalara təklif götürməzdik ki, biz sizi dəstəkləməyə hazırıq. İndi mən öz namizədliyimi vermişəm, eyni qaydada necə ki, başqa partiyalara xahiş eləmişdim, biz sizi dəstəkləyə bilərdik, təklif edəm. İndi də bu partiyalarla görüşürəm və özümə dəstək istəyirəm. Bəziləri müsbət cavab verir, bəziləri yox. Mən heç anlaya bilmirəm ki, necə ola biləcək? Mən sənə həmişə dəstək verirəm, həmişə sənin bir müxalif partiyə kimi atdığın addımları daha güclü effekti olmasın. Sən göstərirəm, sən isə məqam gələndə tamamilə əks bir mövqə nümayiş etdirəcəksən. Yəni, bunun özü də bir Azərbaycan müxalifətində açıq deyim ki, siyasi münasibətlərin düzgün qurulmamasının əlamətlərindən biridir. Mən seçkilərdə iştirakdan başqa heç bir yol görmürəm. Baxın, indi keçən seçkilərdə də Azərbaycandakı vəziyyət indiki kimi idi. Hələ bəlkə də biraz yaxşıdır, çünki o qədər də iqtisadi tükənmə olmamışdır. Bu seçkilərdə daha çox iqtisadi tükənmə var. Nəzəri olaraq, indiki seçkilər müxalifətin bu seçkilərdə iştirakını daha effektli edir. Çünki xalqda əhval-ruhiyyət çox aşağı düşüb, sosial-iqtisadi vəziyyət gərgin. Onun sualı onu. Keçən dəfə seçkilərdə iştirak edən qüvvələr bu dəfə seçkilərdə niyə iştirak eləmir? Və yaxud da bu seçkilərdən sonra parlament seçkiləri gələcək. Bu seçkiləri eyni situasiya olduğuna görə boykot edən qüvvələr parlament seçkilərində iştirak edəcək ya yox? Əsas məsələ budur. Əgər seçkilərdə iştirak eləməyəcəksə ardıcılar, onda sual olunur. Hakimiyyətin seçki yolundan dəyişdirilməsindən başqa hansı yolu bunlar seçə bilərlər? Küçə hərəkatı ilə hakimiyyəti dəyişdirmək mümkün deyil, çünki 30 illik təcrübəmiz var bizim.
Onda sual olunur. Siz hansı yolla Azərbaycanı da hakimiyyəti dəyişdirməsi bir yol qalır, o da Suriya variantı. Yəni vətəndaş qarşıdurması da bu da Azərbaycan xalqına və dövlətinə xəyanətdir. Əgər biz bu yolu seçmiriksə, onda seçki yolundan başqa yol qalmır. Bəli. Vətəndaşlar deyirlər ki, seçkiyə gəlmənin heç bir mənası yoxdur. Seçkilər nəticələr saxtalaşır. Mən razıyam, amma nə zaman saxtalaşdırır? Bu günə qədər Azərbaycanda keçirilən heç bir seçkidə 20-25%-dən artıq seçici seçkiyə gəlməyib. Əgər seçicinin 80%, 70% seçiciyə gəlmirsə, onda seçkilərin nəticələrinin saxtalaşdırılması ilə bağlı çox əlverişli bir şərait yaranır. Azərbaycan xalqı 60%, 70% seçkiyə gələrsə, heç vaxt bu seçkini saxtalaşdırmaq fiziki olaraq mümkün olmaz. Fikrim çatır da. Fiziki olaraq mümkün olmaz. Amma Azərbaycan vətəndaşları narazıdır. Azərbaycan xalqı hakimiyyətin dəyişilməsidir. Ancaq bu dəyişilmək üçün heç bir addım atmır. Seçkiyə mitingə gəlmir, qorxur, seçkiyə gəlmir, tənbəllik edir. Və ya da inamsızlıqdır, müaşirədir. Burada bu vəziyyətdə də Azərbaycan müxalifət. İstəyirsən bu seçkilər boykot edənlər olsun, istəyirsə də biz seçkidə iştirak edənlər olsun, Azərbaycanda ciddi dəyişilmələr nail ola bilməlidir. Çünki dəyişilmələrin müəllifi xalq olmalıdır, müxalifət yox. Müxalifət sadəcə bir alternativ gücdür. Özünü xalqa təqdim edir ki, bu hakimiyyəti əgər sən dəyişdirirsənsə, mən onu əvəz eləməyə hazıram. Azərbaycanda belə bir fikir var ki, sən demə hakimiyyəti müxalifət dəyişdirir. Xalq isə bu dəyişdirmədə sadəcə bir tamaşaçı rol oynayır. Bu təsəvvürün yaranması Azərbaycan xalqının siyasi pasivliyə gətirib çıxarır və bu da demokratiyadan belin sındırır. Siz bilirsiniz, demokratiya iştirakçılıq tələb edir. O xalq azad ola bilər ki, özü öz azadlığı uğrunda mübarizə aparsın. Yoxsa 10-15 nəfər aktivistin, fəalın küçələrdə mübarizə aparması heç bir xalq azad edə bilməz. Sərdar bəy, mitinglərdən söhbət düşdü. Əvvəlki mitinglərdə, Milli Şuranın keçirdiyi əvvəlki mitinglərdə bir partiya olaraq sizə mitinglərə qoşulmaq üçün ümumi təklif gəlirdi? Heç vaxt gəlmirdi. Bəs təklif gəlsəydi? Təklif gəlmədən də belə bizim partiyamız Milli Şuran bütün mitinglərinə dəstək verib, hətta bu mitinglərdə iştirak elədiyinə görə mənim birinci müavinim Həsrət Rüstəmli iş tutduğu həkim işləyir, həmin işdən azad olur. Və digər üzvlərimizi də bu və ya başqa kimi təzyiqlərə məruz qalıb. Yəni, biz Milli Şuranın keçirdiyi bütün mitinglərə o Milli Şuranın rəhbərliyi ilə etiraf edir ki, kifayət qədər dəstək vermişik. Hətta onlar bizi dəvət eləməsələr belə. Deməli, əziz izləyicilər, biz Facebook üzərindən bir sorğu keçirdik. Həmin sorğuda namizədimiz Sərdar Cəlilovuna suallar ünvanladıq və həmin sualları tək-tək burada namizədimizə verəcəyik. Birinci sual Şakir Bəbirsoydan gəlir. Şakir bəy deyir ki, Sərdar Cəlilovlu 12 apreldə seçkilərin nəticəsi çıxdıqdan sonra əgər İlham Əliyev səs vermədə qalib olarsa, bu səs verməni tanıyacaq. Səs vermənin nəticələrinin tanınmasının tanınmaması həm seçki prosesinin gedişatından, həm də seçkidən sonra Azərbaycan dövlətinin maraqlarına, Azərbaycan xalqın maraqlarına nəzərə alınmadı. Baxın, biz İlham Əliyevi tanımadıq. İlham Əliyev qeyri-legitim bir tutaq ki, prezident oldu. Tutaq ki, bu Avropa ilə Azərbaycan arasında bir məsafənin daha da uzanmasına gətirib çıxdı. Yəni, bir soyuqluq əmrə gətirib. Onda Azərbaycan hara meyil eləyəcək sizcə? Yəni, Azərbaycan ya Rusiyanın yanına getməlidir, Rusiya yaxınlaşmalıdır, ya Avropaya. Avropadan uzaqlaşdırırıqsa, bax, bu Azərbaycan müxalifətinin ən böyük yanlışlığı bundan ibarətdir ki, Azərbaycan müxalifətinin bəzi qüvvələri deyir ki, biz hakimiyyətdə olaq bunu eləyək. Halbuki, bir, özün gəlib hakimiyyətə bir ideyanı həyata keçirə biləsən, bir də başqası hakimiyyətdədirsə, cəhd edib onun vasitəsilə öz ideyalarını həyata keçirə biləsən. Adətən bunu obraz olaraq belə deyir, başqasının yəhərlədiyi atı minmək kimi. Yəni, bugün Azərbaycan iqtidarını biz Avropa ilə əməkdaşlığı yönləndirə bilsək, mümkün qədər Avropa ilə münasibətləri daha yaxınlaşır, Rusiya ilə isə bəlli bir məsafə saxlamasına nail ola bilsək, bu bizim ən böyük nailiyyətimizdir. Burada da bu nöqteyi nəzərdən baxmalıyıq ki, biz Azərbaycanda qeyri bir legitim hakimiyyətinin yaranması Azərbaycan xalqının maraqlarına uyğundur, halbuki o hakimiyyətimiz dəyişə bilmir. Yəni, əgər nəzəri olaraq biz bu hakimiyyəti dəyişə bilməyəcəksə, bu hakimiyyətin qeyri-legitim olmasa Azərbaycan dövlətinin maraqlarına ziddir. Bunun İlham Əliyevə və Azərbaycan iqtidarına heç bir şey yox. Onlar orada idarə edəcəklər, necə ki 20 idarə edirlər və onlar üçün elə bir problem yoxdur. Olmasın Avropa, olsun Rusiya.
Bəs Azərbaycan xalqının və Azərbaycan dövlətinin maraqları Azərbaycan dövlətinin harda olmasını tələb edir. Qərbə yaxınlaşmaqda. Onda biz hətta bəzən millətimizin, dövlətimizin maraqları naminə bəzi məsələlərdə siyasi konjunktura deyirlər. Konjunktura yaratmalıyıq. Bu siyasi konjunkturanı çox adam pis bir hərəkət kimi başa düşür. Politologiyadan başa çıxanlar adam bilir, adamlar başa düşür ki, dünyada siyasətin 50-60% konjunktura ilə həyata keçirilir. Çünki niyə? Tutaq ki, bugün Türkiyə ilə Amerika arasında, Suriya məsələsində çox ciddi bilirsiniz də konflikt var. Amma strateji müttəfiqlik saxlansın deyə istər Amerika, istər Türkiyədə bir-birinə qarşı çox xoş mesajlar verir. Biz əməkdaşlıq eləyərik, biz bu məsələnin yoluna qoyuruq. Halbuki, hamı bilir ki, Amerika, Suriyada Türkiyəyə qarşı böyük bir düşmənçilik hərəkəti edir o PKK-ya dəstək verməyin. Amma fikir versin mi? Siyasi konjunkturiyaya görə Türkiyə bir mənalı şey Amerikanın nədəsə iddiamın əksinə tənqid edir və eyni zamanda əməkdaşlıq təklif edir. İndi Azərbaycan müxalifətinin ən böyük səhvlərindən biri odur ki, siyasi konjunkturanı dövlətin və millətin maraqlarının xətrinə, siyasi konjunkturu ələ atmır. Amma öz maraqları, fərdi maraqları olanda, qrup maraqları olanda konjunkturadan çox yaxşı istifadə edirlər. Məsələn, bu boykot edən partilər bilirsiniz, yeganə partiyalardır ki, Azərbaycan parlamentində, yəni bu saxta seçkilə deyirik, saxta seçkilərdə dəfələrlə parlamentdə təmsil olunurlar. Azərbaycan Demokrat Partiyası 25 ildir bir dəfə də olsun parlamentdə təmsil olunur. Yalnız Rəsul Quliyev ADP-yə rəhbərlik edərkən Yeni Azərbaycan Partiyasının sıralarından 6 deputat istifa verib, bizim partiyaya gəlir, yalnız o vaxtda biz parlamentdə təmsil olunmuşuq. İndi mən başım çıxmır, necə olur ki, həmin dövrdə Müsavat, Xalq Cəbhəsi, hakimiyyətlə müəyyən bir razılaşma nəticəsində gedib parlamentdə otururlar. Bugün tutaq ki, bu seçkilərin nəticəsində, mən görəcəyəm isə ki, seçkilərin nəticəsində görəcəyəm ki, Azərbaycanın Avropaya yaxınlaşması lazımdır, Rusiyadan uzaqlaşması lazımdır və onunla bağlı bir qərar qəbul edəcəm və bu qərarı da anlamayacaqlar. Məsələn, bugün Avropa və Amerika dövlətləri ilə Rusiya arasında çox kəskin bilirsiniz, münaqişə yaranıb. Və kim Rusiyanın yanında olacaq, həmin zərbəni alacaq. Azərbaycan da Rusiyanla sıx münasibətdə bəsləyəcəyi təqdirdə Amerika tərəfindən, Avropa tərəfindən lazım olan təzyiqə məruz qalacaq. Sizcə indi Azərbaycan xalqının maraqları nə tələb edir? Azərbaycanla Avropanın münasibətlərinin korlanması, yoxsa Azərbaycanla Avropa münasibətlərinin ən azı status quo indiki vəziyyətdə saxlanması? Hansı sizcə tələb edir? Belə bir vəziyyətdə əgər tutaq ki, mən seçkilərin nəticəsində çox ciddi saxtakarlıq olmayacaqsa, çox ciddi zorakılıq olmayacaq, çox ciddi rəqəmlər şişdirilməyəcəksə, mən siyasi konjunkturanı əsas götürüb, Azərbaycan dövlətinin və xalqının maraqlarına uyğun nə tələb olunursa o addım atacaq. Burada bilirsiniz, vətəndaşlarımızın siyasi bilikləri çox aşağıdır. Bu siyasi marifin aşağı olmasından bəzi müxalif liderlər sui-istifadə edir, açığı. Rəqiblərinə qarşı belindən aşağı zərbə deyə də vurur. Məsələn, adamlar ağın, qaranın nədən ibarət olduğunu bilmir. Məsələn, deyilə ki, Sərdar Oğuz seçkiyə getdi, xəyanət elədi. Seçkiyə getmək xəyanətdirsə, onda bu seçkini boykot edən partiyalar dəfələrlə prezident seçkilərində iştirak ediblər, dəfələrlə parlament seçkilərində iştirak ediblər və bunlar Azərbaycanda ən böyük xəyanət edən partiyalardır və liderlərdir. Necə olur? Sən seçkidə iştirak edəndə bu olur müxalifətçilik, Sərdar Oğuz bu seçkilərdə iştirak edəndə olur xəyanət. Bu, sadəcə olaraq öz tərəfdarlarının arasında qəbul etdiklər qərarların düz olduğunu nümayiş etdirmək üçün elmi də bunu tam izahı var, çox təəssüf ki, Azərbaycan dediyim kimi də bu siyasi elmlərlə məşğul olan yoxdur. Konfliktoloji elmində buna nailiyyətsizlik sindromu deyilir. Nədir nailiyyət sindromu? Bir partiya lideri uzun müddət nailiyyət əldə edə bilməyəndə siyasi mübarizədə özünün nailiyyətsizliyini öt basdırılmaq üçün mütləq öz yaxın tərəfdaşlarına böhtan atır. Məsələn, Müsavatla AXC arasındakı konfliktin səbəblərindən də biri budur. İndi də yaxşı bir şərait yaranır ki, Azərbaycan Demokrat Partiyasına qarşı bu hücumu təşkil edəsən. Çünki niyə? Öz nailiyyətsizliklərini, öz partiya üzvlərini izah edə bilmirlər. Məsələn, niyə bu seçkiyə getmədik? Tutaq ki, deyirlər ki, seçkilər növbədən kənar keçirildi, qəflətən biz seçkiləri yaxınlar. Deməli, sən deyirsən ki, mən qəfləti proseslərdə çevik bir siyasət apara bilmirəm, tutaq ki, seçkilərdə iştirak edə bilmirəm və s. və s. Kim nə bilər ki, prezident, tutaq ki, indi bu biraz yaxşı çıxmasın, hansısa bir
fos major halı yarandı. Tök prezident istənilən istifa verə bilər, xəstələnə bilər, başına bir iş gələ bilər. Axı sən onda deyə bilməsən, yoxsa xəstələnmə, gözlə mən hazırlaşım sonra. Bu siyasi partiyanın çevik olmalıdır. Bu çevikliyi də tutaq ki, növbədən gələn prezident seçkilərdə iştirakına gətirib çıxartmalıdır. Amma bunu bəhanə eləyəndən sonraki seçkiyə qatılmış sonra üzrlərinə deyil ki, sən demə, günah bu seçkidə iştirak edənlərdədir. Bu tamamilə yanlış bir yanaşmadır. Biz həqiqətin gözünə dik baxmalıyıq. Mən baykot, bax, mən gözləyirdim ki, siz bura baykot eləyən partiyanın liderlərini gətirəsiniz. Biz üz-üzə, biz uzun illər, 20 il, 30 il əməkdaşlıq eləmişik. Bir blokda olmuşuq, bir yerdə seçkilərdə olmuşuq, bir yerdə. Üz-üzə bir-birimizə deyək ki, kim düzdür, kim əyridir. Yoxsa monoloq şəkilində mən gəldim burada dedim, belə çıxı ki, mən düz danışıram, onlar da orada danışır, belə çıxı ki, onlar düz danışır. Həqiqət diskussiyada meydana çıxar, diyalog da meydana çıxa bilər. Fikir çatır, monoloqundan heç sadə nail olmaq olmaz. Sərdar bəy, izləyicilərimizin də nəzərinə çatdıraq ki, biz baykot edən partiyalardan birinin sədrini dəvət etmişdik, amma təəssüflər olsun ki, günün, bu günün əvvəlindən artıq telefonla əlaqə saxlaya bilməyə gəlmədi. İndi keçək mövzuya. Sizcə prezident seçkilərinin önə çəkilməsi hamını maraqlandıran sualdır. Nə ilə əlaqədardır? Əvvəl onu deyim ki, yenə də deyirəm, bəzi adamlar düşünülmüş şəkildə deyirlər ki, bu prezident seçkilərinin növbədən kənar keçilməsi gözlənilməzdir. İqtidar hansısa bir siyasi konjunktura. Baxın, bütün dünyada hamı bilir ki, mart ayı boz ayarlanır. Yəni, əhalinin sosial-iqtisadi vəziyyətinin ən ağır olduğu vaxt may ayıdır. Niyə? Mart ayıdır. Çünki qışda olan bütün ehtiyatını tükəndirirsən, yay ehtiyatları hələ yeni məhsul əldə olunmuyub. Çünki o ay tarixən aclıq ayı kimi də, boz ayı ona görə deyilir, aclıq ayı kimi qeyd olunubdur. Oktyabrda isə əksinə cəmaat əkir, biçir, məhsulunu götürür, az çox, hamının cibində pul olur, hamının imkanı olur. Bunlar deyirlər ki, seçkilər ona görə qabağa çəkdirlər ki, oktyabrda vəziyyət bundan ağır olacaq. Bu oktyabrda cəmaat pis yaxşı əkəcək, pis əkəcək, cibində pul gəlir. Deyə pis olmalıdır. Onun vəziyyətin ən pis olduğu vaxtlığı martdır. Yəni, mən düşünürdüm ki, hələ bu iqtidar nə ağırsızlıq edeyim. Martda seçki salır, çünki martda olsun da cəmaat kifayət qədər açsızsız olur. Bütün azuqasını, qış azuqasını tükəndirir. Yeni məhsul yox. İstər-istəməz bu iqtidara daha radikal mövqədə olur. Fikrim çatır sizə nədir? Amma siz əgər məhbubatı izləsəz, Azərbaycanda bir referendum keçirilir. Referendumda prezidentin və parlamentin səlahiyyətləri dəyişdirilibdir. Amma orada keçid müddəası yoxdur. Bu o demək ki, referendumdan dərhal sonra hakimiyyət konstitusiyaya uyğunlaşdırılmalı idi. Bununla bağlı biz bəyanat verdik. Referendum dərhal sonra. Bu bəyanat da mətbuatda çıxır. Biz dedik ki, Azərbaycan hökuməti dərhal növbədən kənar prezident seçkiləyə keçirməlidir, növbədən kənar parlament seçkiləyə keçirməlidir. O vaxt hökumət bizə, bizim bəyanatımıza əks olaraq bəyanat verdi ki, heç bir seçki keçirməyə ehtiyac yoxdur. Azərbaycan iqtidarı bu konstitusiyayla da davam elətdirə bilər. Amma bütün partiyalar, bax, mən sizə bir şey deyim, bilirdilər ki, növbədən kənar prezident seçkiləyəcək. Ona görə də bu seçkilərdə 4 ay, 5 ay bundan qalan namizədlərini irəli sürmüşdülər. Əgər siz belə düşünürdünüzsə ki, növbədən kənar seçki olmayacaq, nə əcəb 5 ay, 6 ay bundan qabaq hamı öz namizədini irəli sürür. Bu bir. İkincisi, bizim dəqiq məlumatımız var idi ki, seçkilər elan olmamışdan qabaq, bütün seçki komissiyalarında seçkiyə hazırlanmalı göstəriş verilmişdir. Əgər bir müxalif partiyası öz ölkəsində gedən proseslərdən xəbəri yoxdursa, o deyə bilməz ki, mən partiya lideriyəm. Və bunu mən həm də onlara Sabir Rüstəm xanlının ofisində görüşümüz zamanı bütün müxalif partiyalara demişdim ki, bizim dəqiq məlumatımız var ki, hökumət növbədən kənar prezident seçkilərini hazırlaşır. Biz də bunu hazırlaşmalıyıq. Bu məlumat həm Əli Kərimdə var idi, həm İsa Qəmbərdə var idi, hamı da var idi. Çünki az, biz yaxşı hamının bu və başqa yerdə seçki dairələrində gedən prosedə xəbərimiz var. Biz bilirdik ki, hökumət seçki hazırlaşır. Hətta Zahid Oruz dəfələrlə demişdi ki, mayda, bəzən demişdən martda, bəzən demişdən apreldə növbədən kənar seçki keçiriləcək. Yəni, cəmiyyətdə bu səslənmişdir, bu bir, komissiyalarda iş gedirdi, bu iki, üçüncüsü də konstitusiya tələb edir ki, növbədən kənar prezident seçkiləri. İndi növbədən kənar prezident seçkiləri keçirib, seçkiyə qatılmayanlar bu seçkilərin növbədən kənar keçirməsinlə bağlı ağla gəlməz fantastik iddialar irə sürürlər. Hamımız da bilirdik ki, bu seçkilər vaxtından qabaq keçiriləcək. Yadınıza gəlsə, Sevinc Osman qızı Amerikadan yazmışdı ki, aprel ayında, mart ayında
növbədən kənar prezident seçkiləri keçiriləcək və Siyavuş Novruzov da buna cavab olaraq bildirmişdi ki, bu sadəcə Amerikanın Qərbin Azərbaycana olduğu baskılarında yalan bir şayə doluydu. Bunu özləri də bir dəfə təksibin vermişdilər. Sərdar bəy, sizə bir sual var. Deməli, seçkidən sonra represiyalar davam edəcəkmi? Mən elə gəlir ki, seçkidən sonra repressiyalar davam eləməyəcək. Bu bizim partiyanın şəxsən bu seçkilərdən sonra tutacağı mövqeyindən sonra. Əcəb biz də bu seçkilərlə bağlı aqressiv bir mövqe nümayiş etdirəcəksə, Azərbaycan iqtidarını pis vəziyyətə qoyacaqsa, açığı deyim ki, repressiyalar olacaq. Amma bu seçkilərin nəticəsi əvvəlki illərdən fərqli olaraq, belə deyək də, Azərbaycanın qərb arasında münasibətləri pozmayacaq, mən elə gəlir ki, heç bir repressiya olmayacaq. Sərdar bəy, burada çox önəmli bir sual var. Rəşad Qədimov sual verir ki, Sərdar bəy prezident seçilsə, işsizliyin aradan qaldırılması və əlillərin sosial durumunun yaxşılaşdırılması istiqamətində hansı tədbir planı? Əvvələ bütün dünyada qəbul edilmiş bir qayda var, işsizliyin ləğv edilməsinin bir qaydası, o da nədir? İşsizlik yalnız kiçik və orta biznesin inkişafı ilə aradan qaldırmaq olar. Çünki nə böyük bizneslər heç vaxt istediyi aradan qaldırmır. Əksinə, nə qədər biznesin sahası böyüyürsə, bir o qədər istediyi yaradır. Çünki niyə? Nəhət kapital qoyub, avtomatlaşdırmış bir zavod tikirlər, 3 nəfər, 4 nəfər işləyir. Amma kiçik məsələlər ki var, bunlarda o imkanlar olmadığına görə, kiçik məsələlərdə, məsələn, 50-100 nəfər adam işləyən məsələlərin inkişaf etdirilməsi, faktiki olaraq istediyi aradan qaldırmasının əsas faktorlarından biridir. Əslində baxsan, Azərbaycanda işsizliyin səbəbi ondan ibarətdir ki, bu monopolistlər gündəlik tələbat mallarını və digər məhsulları xaricdən gətirdiyinə görə onların daxildə istehsalında maraqlı deyirlər və onlar şüurlu şəkildə bu istehsal sahələri vurub çıxardırlar, sıradan çıxardırlar. Kim çatır? Məsələn, kartoşkanı Pakistandan heyvanlar üçün əkilmiş kartoşkanı gətirir, burada vətəndaşlara satır. Cəlləbat kartoşkası ondan 10 qəpik baha gəlirsə, cəmaat təbii ki, Pakistan kartoşkasını alacaqdır, elədirmi? Deməli, onda Cəlləbatda cəmaat deyilincə, məhsul sata bilmir, işləməyəcəkdir. Məsələn, Azərbaycan rayonlarında kət təsərrüfatı demək olar ki, tamamilə məhv olub. Niyə? Çünki orada məmurların aldığı torpaqlarda becərilən məhsulları dövlət alır, bazarlara gətirir, amma ayrı-ayrı vətəndaşların əkdiyi, biçdiyi məhsulun alıcısı yoxdur. Bir çox hallarda bizim fermerlər borca düşür və o da məcbur olur, həmin fəaliyyət sahəsindən çıxır. İşsizliyin əmələ aradan qaldırmasının mən keçən dəfədə prezident seçkilərində bundan bağlı demişdim, Wilson proqramı deyilən bir proqram var. Bizim əsrin əvvəllərində Amerikada çox böyük bir iqtisadi böhran olanda Wilson 3 dənə Amerikadakı o yoxsulluğun aradan qaldırması bağlı 3 dənə onun da 6000 kiçik biznesmen hazırlayır, dövlət ona kredit verir, subsidiya verir, vergidən azad edir və 3-4 nəfər, 5 nəfər, 10 nəfərin iş verməsi üçün adama şərait yaradır. Azərbaycanda ildə bir dənə belə bir məsələ yaranmır. Halbuki Azərbaycanda imkan var ki, kiçik sexlər şəklində, kiçik istehsal sahələ, xüsusən kət yerlərində tutaq ki, balaca bir sütçülük zavodu ya hansı ki vətən və ya da toxuculuq və s. bu kimi sahələrin inkişaf etdirməsi ilə qısa müddət ərzində Azərbaycanda işsizliyi aradan qaldırmaq. İşsizliyin aradan qaldırmasının bir kökü də, bilirsiniz, Azərbaycanda həddən artıq çoxlu xarici vətəndaş gəlir. Onlar neft şirkətində, digər məsələlərdə hökumət üçün əlverişli olan şərtlərindən işləyirlər. Yəni, faktiki olunur, bu gizlin deyil. Hətta o vaxtı, Heydər Əliyevin vaxtı neft kontraktları imzalanında belə kontraktlarda var edir ki, fəhlələr xaricdən gələcək. Biz hakimiyyətə gələriksə, Azərbaycanda kim iş görür görsün, istəyirsən İngiliz olsun, istəyirsən Amerikan olsun, birinci növbədə birinciliyi Azərbaycan vətəndaşlarına verir. Əgər Azərbaycanda işsizliyi yerdən qalxarsa, işçi qüvvəsinə ehtiyac olarsa, onda Pakistandan, Əfqanistandan, İrandan başqa yerdən bura işləməyə adamlar gətirə bilər. Amma bugün əgər bizim öz vətəndaşlarımız işsizdirsə, biz necə xarici ölkələr gətirib daha ucuz qiymətə bu da işləməsində imkan verə bilər. Yəni, daxili əmək bazarını qorumaq lazımdır. Əslində, işsizliyin bir səbəbi də budur. Bu, əmək bazarının qorunmaması. Yəni, deməli, bir, işsizliyi aradan qaldırmaq üçün kiçik və orta biznesin inkişafına nail olmaq lazımdır. Hansı ki, bu iqtidar kiçik və orta biznesi demək olar ki, ləğv edir. İki,
Azərbaycan əmək bazarı qorunmalıdır, yəni xarici işçilərin Azərbaycana buraxılması qadağan olunmalıdır. Bugün Azərbaycanda yarım milyona yaxın xarici əcnəbilə var. Bir vaxt hələ çinlilər vardı, bilirsiniz. Gəlib tökülmüşə bütün Azərbaycan kətlərinə belə hansı kəndə gedir ki, orada çinlilər ya ticarət edir, ya da nəsə əkib biçir. O ki, qaldı dediyiniz ikinci qrup əlillərin məsələsinə. Əgər bundan ümumiyyətlə Azərbaycan dövlətinin sosial siyasəti səhvdir. İstər Qarabağ şəhidləri, istər Qarabağ qaziləri, istərsə də əmək əlilləri, istərsə də anadan gələn əlillər. Azərbaycanda demək olar ki, belə deyir, taleyin ümidinə buraxılır. Azərbaycan iqtidarının elə bir yanlış sosial siyasət aparır ki, məsələn, müharibə veteran gəlir özünü yandırır. Halbuki, məsələn, Türkiyədə var, bilirsiniz, müharibədə iştirak edib, şəhid olan və ya da qazi olan hər bir ailədən bir nəfər dövlət işinə götürülür və yaxud da hakimiyyət onlara minimum əmək haqqı qədər maaş təyin edir. Azərbaycanda tutaq ki, bizim əlillərimiz var ki, onların elementar davranışı üçün lazım olan vəsaiti dövlət ayırmır. Çünki niyə? O vəsait qeyri-qanlı yollarından, korrupsiya vasitəsilə mənimsənilir məmurlar tərəfindən. Sərdar bəy, seçki vaxtı sizə televiziyada, İsmail televiziyada hər hansısa bir danışıq apararkən senzuralar qoyulubmu? Bu mövzu ətrafında danışmaq olmaz. Əvvəllər mənə, bax indi sizlə də danışıram. Mənim sizlə danışığımla televiziyada danışılmazsa fərq görürsünüz. Demək olar ki, yox. Siz indi mənə senzura qoyursunuz. Mən sadəcə olaraq Azərbaycandakı vəziyyəti başa düşürəm. Bir siyasətçi kimi məsuliyyətimi dərk edirəm. Çünki Azərbaycanda vəziyyət o qədər gərgindir ki, bir liderin bir ehtiyatsız sözü, bir ehtiyatsız hərəkəti Azərbaycanda bizim arzu eləmədiyimiz bir vəziyyət yarada bilər. Kim çatır? Azərbaycanda bu dəqiqə Azərbaycanın düşməni olan qüvvələr də Azərbaycanda vəziyyətin destabilizasiya olmasında, Azərbaycanda hansısa bir Suriya variantı inkişafında maraqlıdır. Ermənistan burada maraqlıdır, maraqlıdır. Rusiya maraqlıdır, maraqlıdır. İşini indi çıxardırlar, yaxın şəkildən bizim aldığımız məlumata görə onun bir hissəsində Azərbaycan sərhədlərinə gətirilir. Və belə bir vəziyyətdə mən özüm-özümü senzur eləməsəm, ürəyimdən keçən, iqtidara olan münasibətlərimi çırpaq və ne şəkildə ifadə eləsəm və yaxud da radikallıq edəm sizcə, 5 milyon adam baxır, biri var mitikdə 10 min əsən müraciət edəsən, nə radikallıq edəsən elə. Amma biri də var ki, televizorda 5 milyon adamın qarşısına çıxırsam və hansısa bir radikallıq edəsən və ehtiyatsız bir sözün, bilirsiniz, dünyada çox böyük hadisələr təsadüfdən başlayır. Məsələn, birinci dünya müharibəsi nədən başlayıb? Bir Ferdinandın öldürülməsindən, düzdürmü? Düz. Bəs Ərəb inqilabı nədən başlayıb? Bir nəfərin özünü yandırmasından və Facebookda bir nəfərin söyüşündən. Təsəvvür edin ki, əgər bir söyüş milyonlarla adamın həyatı başına gəlibsə, mən bir siyasi lider kimi, özüm-özümü senzur etmədən necə televizyonda istədiyim kimi çıxış edə bilərəm? Onda Sərdar, yəni mənim bəs məsuliyyətim? Ona görə də bir şey deyim. Heç kəs bir şey biləsə tam məsuliyyətdir. Mənə senzur qoya bilməz. Amma mən özüm bir siyasətçi kimi özüm özümə senzur qoymalıyım. Çünki sözümün cəmiyyətdəki çəkisini də bilirəm. Açığı mən sizə deyim indi mənim haqqımda kim nə dedi. Mən bilirəm ki, xalq arasında mənim böyük nüfuzum var. Mən çıxıb cəmaatı məsələn bir hadisəyə də çağıra bilərəm. Amma məsuliyyəti var axı bunun. Liderlər atdığı adımların sonrakı adım nəticələrini mütləq nəzərə almalıdırlar. Sərdar bəy, belə deyək, təsadüflərdən söhbət elədik, ya zəlzələdən, ya vəlvələdən. Oldu, hər hansısa bir ölkədə hər hansısa bir dəyişik oldu, ölkədəki müxalif liderlər ki var, onlardan biri prezident oldu. Həmin vaxtı Azərbaycan Demokrat Partiyasının və Sərdar Dayalıoğlunun mövqeyi müxalif partiya kimi qalacaq, yoxsa həmin o lideri dəstəkləyəcək? Əvvəl onu deyim ki, Azərbaycanda belə bir təsadüf deyildi, təsadüf zərurət oldu, biz müstəqiliyyə əldə elədik, Əfəz Elçi bəy hakimiyyətə gəldi. O zaman biz Əlfəz Elçi bəy iqtidarında müxalifət olduq. Çünki niyə? Gördük ki, o vaxtı müxalifətdə durub sağlam mövqe nümayiş etdirmək, iqtidarda olmaqdan xalq üçün, dövlət üçün daha çox xeyirlidir. Bugün tərsinədir. Bugün iqtidarda olmaq, müxalifətdə olmaqdan daha çox xeyirlidir. Çünki niyə? İqtidar daxili müxalifət yolu ilə Azərbaycan iqtidarının apardığı siyasəti müəyyən mənada demokratikləşdirmək olur. Çünki bugün Azərbaycanın ən böyük bəlalarından biri hakimiyyət üzərində nəzarətin olmaması. Nəzarət isə daxili müxalifətlə bağlı, ya parlamentdə, ya hökumətdə. Məsələn, ona görə keçən dəfə seçkilərdə və ondan qabaqki dövrdə də biz hökumətdə koalisiya, biz Əlfəz Elçi bəyə koalisiya təşkil eləməmişik heç vaxt.
Heydər Əliyevə kraliçə təşkil eləməmiş, amma bu iqtidara bir neçə dəfə kraliçə təşkil eləmiş. Əgər bizlə kraliçənin hökumət yararız, biz buna hazırız. Niyə? Çünki indiki hakimiyyətin apardığı siyasət Azərbaycan üçün daha az olunmaz nəticələrə gətirə verə bilər. Bu baxımdan siz deyirsiniz ki, kim gələcək hakimiyyətə? Biz o vaxt baxacaq ki, müxalifətdə qalsaq xalqın maraqlarına çox xidmət edə bilərik ya hakimiyyətə getsək. Bizim üçün hakimiyyət məqsəd ola bilməz. Hakimiyyət vasitədir. Müxalifətçilik də vasitədir. Müxalifətçilik də bizim məqsədimiz deyil. Bizim vasitəmizdir. Məsələn, çox adam deyir ki, filan kəs müxalifət deyil. Mən də deyirəm, mən müxalifət deyil. Mən müxalifət adı uğruna mübarizə aparmıram ki. Müxalifətçilik mənim üçün bir vasitədir. Eləcə də iqtidar da bir vasitədir. Xalqa xidmət eləmək üçün. Sadəcə olaraq, hansı vasitə sənin üçün daha effektlidir, o vasitəni seçməlisən. Bəli, Azərbaycanda hətta bu seçkilərdə də mən çıxışımın axırında deyəcəyəm, televiziyanın bütün seçkiləri. Mən seçkilərəmsə, Yeni Azərbaycan Partiyası, Azərbaycan Xalq Cəbhəsi, Müsavat Partiyası və digər partiyalarını koalisyon hökumət yaratmaq təklifinə çıxış edəcəm. İqtidar seçiləcəksə və iqtidar öz namizədi qalibliyini elə edəcək, biz iqtidara koalisyon yaratmaq təklif edəcəyik, yəni hazır olduğumuzu bildirəcəyik. O qalan şey iqtidarın özündən azdır. İstəyər bizi koalisyə dəvət edəyər, istəyər bir koalisyon hökumət qurar, istəyər qurmarıq. Amma Azərbaycanın çıxışı bu cürə keçid hakimiyyətlərin yaranmasındadır. Bir şey biləsiniz, nə küçədən xalq gözləməsin, küçədən bir dəfəli dəyişimi olacaq. Nə də seçkilər yolundan Azərbaycanda radikal dəyişiklik olmayacaq. Dəyişiklərin yolu tədrici yoldan keçir, bu da aralıq hökumətlərinin yaranmasıdır. Vəssalam. Bunun başqa bir yoludur. Hətta Amerikanın dünyada demokratikləşmə ilə bağlı apardığı siyasətin də mahiyyətində budur. Bunun da adını tədrici demokratiya, fazalı demokratiya qoyulub. Yəni Fukuyama tərəfindən bu siyasətin adı fazalı demokratiyadır. Yəni üç fazadan ibarət demokratikləşmə keçir. Məsələn, Yaxın Şərq ölkələrində bilirsiniz, hakimiyyətlər qəflətən dəyişdi, düzdürmü? Tam dəyişdi. Bugün hansı Yaxın Şərq Ərəb ölkəsində demokratiya var? Misir, bilirsiniz, nə vəziyyətdə? Tunis nə vəziyyətdə? İraq, Suriya, Yəmən, hansı ki Ərəb inqilabının olduğu ölkələrdir. Qardaşım, dünya təcrübəsi göstərir ki, müsəlman aləmində, xüsusən indiki şərtlərdə inqilablar ancaq xalqı və dövləti məhv eləməyə xidmət edir. Heç bir xalqı hələlik azadlığa yox. Belə bir nümunə olduğu bir vaxtda Azərbaycanda da inqilab istəyən insanlar bu xalqın və dövlətin düşmənləridir. Çünki niyə? Sən görürsən ki, indiki dövrdə bütün inqilablar xalqların və dövlətlərin əleyhinə yönəlibsə, onda sən necə inqilab istəyə bilərsən? İnqilab yoxdursa, tədrici prosesdə girmirsən. Onda belə çıxır ki, sən nə dəyişikmək istəmirsən. Ona görə də, baxmayaraq ki, iqtidarına bizim münasibətimiz gərgindir, baxmayaraq ki, iqtidar bizə qarşı onu eləyib, bunu eləyib. Bunları qoymaq lazımdır bir qırağa. Çünki siyasət bunu tələb eləyir. Xalq maraqları tələb eləyir ki, ümüküsünü qoyasın qırağa. Əgər iqtidar doğrudan da hansısa bir müsbət addım atmaq istəyirsə, o addımda ona dəstək verəsin. Vəssalam. Bunun başqa bir variantı yoxdur. Və mən sizə bir şey deyim ki, bizdən əvvəl də Azərbaycan Xalq Cəbhəsi elə bu addımı atıbdı, amma uğursuz atıbdı. Çünki orada müəyyən bir yanlışlıqlara yol verib deyən Azərbaycanda bizim düşündüyümüz tədrici proseslər baş verməyibdi. Və Azərbaycan Xalq Cəbhəsində, Yeni Azərbaycan Partiyası arasında uzun müddət davam edən düşməncinin əsasında bu durur. Amma biz kifayət qədər sağlam məntiqə, kifayət qədər sağlam ağla malikik. Bizim bir hakimiyyət etirazımız yoxdur. Və Azərbaycan iqtidarı əgər bir dəyişilmək istəyərsə, bir keçid istəyərsə, biz böyük məmnuniyyətlə o prosesdə iştirak edirik. Çünki o bizim xalqımızın və dövlətimizin maraqlarına xidmət edir. Polad Aslanov, jurnalist də sual verir ki, seçki təbliğatına görə Sərdar bəy televiziyalara və saytlara maliyyə pul ayırırmı? Bizim deməli özümüzün 4 dənə yaxın, yəni yaxın deyəndə, məsələn, tutaq ki, bizim partiyamızın Zümər Köməkçimin saytı var və yaxud da bizim Hürriyyət qəzetinin saytı var sayılır. Demək olar ki, öz saytlarımızda, yaxın adamlarımızın saytında pulsuz reklamlar vermişik. Amma elə belə kənar saytlara reklam etməmiş. Maliyyə imkanları? Maliyyə imkanları çox məhdud. Biz açığı deyim ki, elə təşviqat materialları üçün ancaq pul tapmışıq. Yəni elə bir geniş imkanlarımız yoxdur. Sərdar bəy, Sevinç Sadıqova iki sual ünvanlayıb sizə. Deməli, 1999-cu ildə iddia edirdiniz ki, hakimiyyət tərəfindən həyatınıza suiqəst olub və ağır kəllə beyin travması almışsınız. Sizə elə gəlmir ki, sizin səhhətiniz hakimiyyətə gəlmək üçün əlverişli deyil.
Avvala elə hər kəllə beyin travması alan adam əlil olmur. Əgər düzdür, bəzi ağır kəllə beyin travmalarında əlillik olur, funksiyalar pozulur və s. və s. Allah'a şükür ki, məndə o hallar olmayıb, yəni ağırlaşmalar olmayıb. Uzun müddət Amerikada müalicə olmuşam, demək olar ki, aldığım travmanın bütün nəticələri aradan qalxıbdır. Ona görə səhətimdə tam arxan ola bilərlər. Heç bir problem yoxdur və məni prezident seçsinlər, görsünlər ki, prezident kürsüsündə mən necə fəal, sağlam bir siyasət aparacaq. Növbəti sualı isə belədir. Sərdar bəy həbs olunduğu zaman işgəncəyə məruz qaldığı haqqında Avropaya müraciət etmişdi və Avropa Azərbaycana 10.000 euro kompensasiya kəsmişdi, cərmələmişdi. Həmin məbləği alıb mı? Əvvəllə mən bir dəfə yox, 4 dəfə müraciət eləmişəm. 4 dəfədə də, 4-də də Azərbaycan dövlətinin haqsız olduğunu sübut eləmişəm və cərmələtmişəm. Bu cərmələrin 3 dəfə, hər dəfə 10.000 euro cərimə olub, bunların hamısını almışam. Axırıncı məhkəmənin qərarını isə Azərbaycan hökuməti qismən icra edib, yəni bir hissəsini verib, qalan hissəsini hələlik verib. Sərdar bəy, sonda seçicilərinizə buradan necə səslənərdiniz? Yəni, prezident seçildiyiniz halda hansı təklifləriniz, hansı planlarınız var, hansı layihələri həyata keçirə bilərsiniz? Azərbaycanın demokratik sütununun qurulmasında, demokratik bir ölkəyə çevrilməsində hansı planlarınız var? Əvvəl onu deyim ki, geniş xalq kütlələrinin iştirak eləmədiyi heç bir islahat nə həyata keçə bilər, nə də xalqı xoşbaxt edə bilər. Ona görə də mən prezident seçiləcəyim təqdirdə atacağım hər addımı ictimailəşdirəcəyim. Məsələn, tutaq ki, hansısa bir qanunverici təşəbbüsündən çıxış edəcəmsə, əvvəlcə bu qanunvericiliyi geniş xalq kütlələri arasında müzakirəyə çıxacağım, siyasi partiyaların, ictimai təşkilatların mövqeyini öyrənəcəm və sonradan Azərbaycan xalqının ümumi iradəsinin nəticəsi olaraq tutaq ki, o addımı atacağım. Eləcə də elə islahatları elə ardıcılığla həyata keçirməyə çalışacağım ki, xalq kütlələri bütün günü fəaliyyətdə olsunlar. Yəni, hər an yeni bir prosesə qoşulmaqda hazır olsunlar. İndi Azərbaycanda tutaq ki, bəzi elə addımlar hakimiyyətə atır ki, adın düzdür, islahat qoyur, amma bunu heç xalq yox, hakimiyyətdə olunan çoxsun xəbəri olmur. Bu cür islahatlar heç vaxt cəmiyyətdə ciddi fundamental dəyişikliyə gətirib çıxara bilməz. Bu bir. İkincisi, heç bir iqtidar xalqı xoşbaxt eləyə bilməz, əgər xalq özünün vəziyyətini dəyişməz. Quran-ı Kərimdə Allah Teala belə bir ayə nazil eləyib. Onlar özlərindəkiləri dəyişmədikcə, mən onların halını dəyişmərəm. Bu nə deməkdir? Xalq öz aktivliyini dəyişməsə, öz xarakterini dəyişməsə, ictimai münasibətləri dəyişməsə, öz taleyinə münasibətini dəyişməsə, heç bir prezident, heç bir hakimiyyət onu xoşbaxt edə bilməz. Ona görə də birinci, xalqın, bax, indi ki deyir, ya, xalq passivdir. Əgər mənim hakimiyyətimdə 90% xalq seçkiyə gəlməyəcəksə, xalq bunu bilsin, mənim hakimiyyətim bu xalqa heç bir xeyir verə bilməz. Əgər bu xalq mənim hakimiyyətdə 100 minlərlə küçələyə çıxıb öz iradəsini ifadə eləməyəcəksə, mən heç bir bu xalqı xoşbəxtləyən islahatlar hədə keçirə bilmərəm. Yəni, xalqın iştirakı, xalqın iradəsi və xalqın mənafəyi, demokratiyanın mahiyyəti bundan ibarətdir. Xalqın iştirak eləmədiyi, bütün prosesdə demagogiyadan başqa bir şey deyil. Və xalqın marağına da hər hansı bir şey uyğun islahatlar həyata keçirmək istəyirsə, mütləq xalq özü orada iştirak eləməlidir. Çünki mən sənin marağını səndən yaxşı başa düşə bilmərəm ki. Yəni, elə islahatlar həyata keçirmək lazımdır. İnsanlar öz qabiliyyətinə, bacarığına, aktivliyinə görə o islahatlardan nəsə götürə bilsin. Yoxsa hamıya bərabər əsasda nəsə vermək və yaxud da heç kəsin xəbəri olmadan hakimiyyət bir islahat yapar, sonu xalqın xeyri olacaq, belə şey yoxdur. Azərbaycanın iqtidarı indiyə qədər 100-dən islahat həyata keçirir, bilirsiniz. Əksinə, vəziyyəti yaxşılaşmaq əvəzinə pisləsin. Çünki niyə? Bu islahatlarda birincisi, xalqın iradəsi nəzərə alınmayıb, hüquqi islahatlarda, siyasi islahatlarda, iqtisadi islahatlarda. İki, xalq iştirak eləməyib. Üç, islahatların hədəfi hökumətin möhkəmləndirilməsinə xidmət edib, nəinki xalqın xoşbaxt olmasın. Biz isə islahatlarda məqsəd kimi xalqın xoşbaxtlığını qoyacaq, xalqın iştirakını təmin edəcək və bu xoşbəxtliyə aparan yolu xalqın özünün bilavasitə iradəsini müəyyən edəcək. Mən bir falçı kimi oturub, hansısa bir yolu xalqa təklif edə bilmərəm. Xalq özü daha yaxşı bilər ki, o necə xoşbəxt olur. Məsələn, kəndə gedirik, biz baxırıq, biz kənd haqqında başqa təsəvvürlərimiz var, amma kəndli bizdən elə şeyləri tələb edirik ki, biz başa düşürük ki, biz
Sen de mi bu zamanda yanlış bir şey teklif edilmiş? Elinde de mesela şehir yerinde yaşayan insanların danışında baksan ki insanlar özlerinin hoşbaklığı yolunu hamıda yaxşı bilirler. Kim sadı? Bu sözümü bir şeyden kurtarmak istedim ki bizim kimi kapalı cemiyetlerle, açsız cemiyetleri bu atlara bakan insanlar noktada. Deyirler ki demokratiyada dövlət rəhbəri ilxıçı kimidir? Amma diktatura cəmiyyətdə Mehter kimidir? Bu nə deməkdir? Mehterin vəzifəsi Mehter kimə deyilir? Tutaq atları bağlayıbsan ona yem verən zaman Mehter deyilir. Bu zaman atların nə yeməsi Mehterdən asılı. Bir ata çox verəndə çox yeyir, birinə az verəndə. Amma ilxıçı aparır atları ötürür bir düzənliyə. Hər bir at nə qədər yeyə biləcək o deyə ondan asılı olur. Demokratiya elə bir şərait yaratmalıdır ki, insanlar, vətəndaşlar öz imkanlarına, bacarıqlarına, qabiliyyətlərinə görə bəhrələnsinlər o islahatlardan. Amma çox təəssüf ki, bizim kimi cəmiyyətlərdə həyata keçirilən islahatlar iqtidarın iradəsindən sonra istədiyi adam bəhrələnir, istədiyi qrup bəhrələnir, böyük qaç kütlələr isə bu islahatlardan kənarda qalır və heç bir mənfəət götürmür. Ona görə də bütün islahatlar Azərbaycanı uğursuzluğa aparır. Sərdar bəy, sonda sizə namizədliyinizdə, bu yolunuzda uğurlar arzulayırıq. İnşallah ki, arzunuza çatarsınız. Siz də çox olun, təşəkkür edirəm. Əslində baxsan, mənim arzum Azərbaycan xalqının arzusuna çatmaqdır. Yəni, mənim arzumla xalqının arzusu arasında heç bir fərq yoxdur. Əgər Azərbaycan xalqı mənim tutaq edəcəm təqdirdə öz arzularına çatacaqsa, bu demək ki, mən də öz arzularıma çatmaq.